Məhəmməd Füzuli davamçısı hesab olunan Ustad Qəzəlxan şairi Əliağa Vahid poeziyasından, ədəbi yaradıcılığından söhbət açırıq. Həqiqətən Əliağa Vahid Füzulinin yadigarıdır. Biz xərabat əhliyik, meyxanələrdən çıxmışıq. Badələr nuş etmişik, peymanələrdən çıxmışıq. O məcnunlar ki, eşq içirə əsiri dam zillətdir. İki həftədə Əliağa Vahid belə deyək də ruhu ilə söhbət edirəm, onunla ünsiyyətdəyəm. Bütün gözəlliyi tanrım o sərvinazə verib, o hər nə etsə təbiyyət ona icazə verir. Qəlbində nələr var, qalbi gələ düşünməz. Vahid öz xəlqimin mənafeyinə, indidən ta varam məzarəkmi.